Salam değerli izleyiciler, bugün sizlere değer nəşrlərinin sınav altı imtihanının riyaziyyat suallarına baxacağıq. Başlayaq. Deməli, 26-cı sualda nə deyir? Tənliyi həll edeyim. Bilirsiniz ki, bu tip tənlikləri həll edəndə nə eləmək lazımdır? Çarpaz şəkildə vurmaq lazımdır. Biz yəni çarpaz vuraq. Yəni, 4-ü vurmalıyam x minus 1-ə və 3-ü də vurmalıyam x plus 1-ə. Vuraq, vurub açsaq, 4x minus 4 bərabərdir 3x plus 3-ə. 3x'i bu tərəfə keçirsək, müsbət işarəsi bu tərəfə gələndə nə olacaq? Mənfi olacaq. 3 sağda qalacaq. Mənfi 4 sağ tərəfə keçəndə işarəsi nə olacaq? Müsbət 4. 4x-dan 3x çıxanda x qalır. 3-də də 4 7 eləyir. Cavabımız 7 olacaq. A variantı. 2 borudan biri hovuzu deyəndən 3 saat gec doldurur. Aha. Və yazıram 1-ci boru və 2-ci boru. Deməli, biri x olsa, o birisi avtomatik neçə olacaq? X minus 3 olacaq. Biz də bilirik ki, bor məsələlərinə biz düstur demişik. Nə demişik düsturu? Yəni, x bərabərdir a vurulsun b bölünsün a plus b şəklində yazmaq lazımdır. Necə? Baxın, birinci boru hovuzu neçə saatı doldurur? X. X-i vuracaq nəyə? X minus 3-ə. Böləcəm bunların cəminə. X, üstə gəlsən x minus 3. O da bərabərdir. Neçə saatı doldurur? Hər biri 2 saat. Baxın, bunu çarpaz şəkildə vurub açacağıq. Yuxarını vurub açsaq, x kvadratı minus 3x bərabərdir. Bu 2x eləyir. 2x minus 3-ü 2-ni vururam. 2x minus 3-ə. O da neçə eləyir? Deməli, x kvadratı çıxılsın 3x bərabərdir 4x minus 6-ya. Bunlar biz sağ tərəfə gətirsək, yuxarını silək, bu hissədən yazaq. Nə olacaq? Baxın, x kvadratı çıxılsın 3x. 4x-i bu tərəfə gətirəndə çıxılsın 4x. 6-nı da bu tərəfə gətirəndə müsbət 6. Bərabərdir 0-a. X kvadratı 3x, o da 4x, mənfi 7x. Plus 6, bərabərdir 0-a. Hansı, deməli, baxacaq, burada biz x, 1 plus x, 2, 7 olsun. X, 1 vur, x, 2 isə 6 olsun. Hansı ədədlər ki, toplayanda 7 vuranda 6 eləyir. Mən deyərim ki, bunlar 6 ilə 1-dir. Hasilləri 6 eləyir, toplayanda da 7 eləyir. Baxaq. 1 ödəməyəcək. Niyə? Çünki 1-dən 3 çıxanda mənfi 2 qalır. Yəni, hovuz məsələsində mənfi ola bilməz əlbəttə ki. O zaman biz 6-nı götürəcəyik. 6-nı götürsək, bu 6 saatı dolduracaq. Bu da 6-dan 3 çıxanda 3 saatı dolduracaq. Cavabımız olacaq 3-6 C variantı. Deməli, düzcalı 3 çıxanın katetlərindən biri 8 cm-dir. Düzcalı 3 çıxanı verilib bizə. Katetlərindən biri 8 və sahəsi 36-dır. Düstur bilirik ki, nətər olmalıdır? Katetlərin hasilinin yarısı sahəni verir. Yəni, x-i vuranda 8-ə, 2-yə böləndə 36 eləməlidir. Bunu da ixtisar eləsək, 8-dən 2-ni 4 qalar, 4x bərabərdir 36-ya, x də bərabərdir 9-a. Cavab olacaq 9, D variantı. Kubun həcmi 64-dür. Kubun həcmi hansı düsturuna hesablanır? A kubu ilə. A kubu bərabərdir 64-ə. Nəyin kubu 64 eləyir? 8-in. Deməli, özür istəyirəm, 4-ün. A deməli 4-dür. Yan səhətinin sahəsini tapın. Kubun da 4 dənə yan səhəti var. Bir dənə hər tərəfi kvadratda. Bir tərəfin sahəsi A kvadratı olduğundan 4 tərəfi nətər olacaq? 4 vurulsun A-nın kvadratı olacaq. O zaman A-nı necə tapmışam? 4. 4 vurulsun 4-ün kvadratı. 4-ün kvadratı 16 eləyir. 4 vurulsun 16. O da bərabərdir 64-ə. B variantı. Sonra növbəti sual. Ədədin 6 mislini 20 vayt artır. Artıraq. Ədədə x deyirəm. Baxın, ədədimiz x olsun. Bunu 6 vayt artır. 6 mislinə qədər 6x. 20 vayt artıranda 20. 2 dəfə azaltsaq. Azaltdım 2 dəfə bərabərdir. 8 dəfə artar. Ədədim nəyə x? 8 dəfə artan nə olacaq? 8x. Çarpaz vursaq. 2-ni 8x-ə vursaq. 16x bərabərdir 6x plus 20-yə. O zaman 10x bərabərdir 20-yə. X də bərabərdir 2-yə. Cavab olacaq 2. İfadəsi 3-ə bərabər edən dəyişənin mümkün qiymətlərinin cəmini tapın. X kvadratı plus 5x bölünsün x plus 1 bərabərdir 3-ə. Düzümü? Çarpa şəkildə vursaq, x kvadratı plus 5x bərabərdir 3 vurulsun x plus 1-ə. O zaman x kvadratı plus 5x nəyə bərabər olacaq? 3x plus 3-ə. Bunları sol tərəfə gətirsək,
x kvadratı plus 5x çıxılsın 3x. Çünki müsbətdir. Bu tərəfə gəlir mənfi 3 də həmçinin. Bu tərəfə gəlir də mənfi 3 olacaq. Bərabərdir 0. X kvadratı 5x o da mənfi 3x eləyəcək müsbət 2x. Çıxılsın 3 bərabərdir 0. Baxın. Mümkün qiymətlərin cəmini istəyir. O zaman x1 plus x2 bizə zaten neçəni verəcək? Mənfi 2-ni verəcək. Deməli dəyişənin qiymətlərinin cəmini olacaq? Mənfi 2 olacaq. B variantı. Paralelogramın diaqonalını kəsmə nöqtəsindən kiçik tərəfə qədər məsafə 3 cm. Biz ilk öncə paralelogramı çəkək. Bizim paralelogram olsun. Bu diaqonallar olsun. Bildiyimiz kimi paralelogramda diaqonallar biz 4 dənə bərabər sahəyə ayırır və kiçik tərəfə qədər məsafə 3 cm-dir. Buradan bura məsafə çəkirəm. 3 olsun bura. Kiçik tərəfdə 5-dir. Baxın indi. Gəlin biz bir dənə bu həmin üç bucaq var buradakı. İndi üstünə rəyləyəcəm, görünsün. Bu üç bucağın sahəsini tapaq. Hündürlüyü verib mi? Verib, bəli, 3 verib. O zaman nə edəcəm? Hündürlüyü vuracağam tərəfə, çəkildiyi tərəfə böləcəm 2-yə. Məsafə verəcək 3 5 15 15 də 2 böləndə 7.5 eləyir. Bir dənə sahəm 7.5-dir. Bayaq da dedim ki, diaqonallar paralelogramı 4 dənə bərabər sahəyə bölür. Bir dənəsi 7.5 isə, ümumi sahəsini tapmaq istəyirəmsə, 4-ü də vuracağam 7.5-ə. Bu da eləyəcək 30. C variantı. Çərpələngin diaqonalları 6 və 8-dir. Çərpələng hansı fiqurdur? Romb. Romb. Bilirsiniz ki, bu il qəbula da düşmüşdür. Hətta rombun diaqonalına bağlı sual buraxış imtahanına. Baxaq. Bax, biz bildik ki, S nəyə bərabərdir? D1 vurulsun, D2 bölünsün 2. Bax, S bərabərdir. D1 vurulsun, D2 bölünsün 2. Diaqonallar neçədə? 6 və 8. O zaman 6 vurulsun, 8 bölünsün 2. 48, 48 də 2 böləndə 24. Sahə olacaq 24. Diaqonalların hasilinin yarısı. Növbəti sual, baxaq, ifadəni sadələşdirin. Mən bu ifadəni sadələşdirmək üçün orta məxrəc gətirməliyəm. Yəni, baxın, hər birinin orta məxrəc A plus B-dir. Yəni, hər tərəfini A plus B-yə vuracaq. 2 A vurulsun A plus B-yə. Üstə gəlinsin B-nin kvadratı. Çıxılsın B-ni vuracaq nəyə? A plus B-yə. Məxrəcə neçə olacaq? Bildiyimiz kimi A plus B olacaq. Bərabərdir. Sadələşdirsək, vursaq, atsaq, nə olacaq? 2 anaya vuranda 2 dənə A-nın kvadratı üstə gəlsin. B, 2, A, B üstə gəlsin. Neçə eləyəcək? B-nin kvadratı. Bir də çıxılsın B, A. Bir də üstə gəlsin B. Üstə gəlsin, yox, özür istəyirəm. Çıxılsın B-nin kvadratı. Çünki niyə mötəzənin qarşısında mənfi var? Burada A plus B. Baxın, burada islah eləyək. Oxşar toplananları. Deməli, B kvadratları getdi. 2AB, 2A kvadratı qalsın olduğu kimi. Müsbət 2A, bu da mənfi B, onsuz AB eyni şeydir. 2AB-dən də AB çıxanda nə qədər qalacaq? Plus AB qalacaq. Burada da A plus B qaldı. Mötəzə xaricini mən A-nı çıxarsam, burada nə qalar? 2A plus B. Aşağıda bəs A plus B. İxtisar gedirmi, getmir. Onun görə bu şəkildə qalacaq. Cavab da ki, A variantı olacaq. Ədədi sana şəkli gətirib təhdimi tap. Çox sualları bəzən şagirdlər çaşır. Niyə çaşır? Məsələn, baxın, 12-ni yazım belə ilk öncə. 12 vurulsun, neçə dənə 0 var? 2, 4, 5 dənə. 10 üstü 5 şəklində. Amma təbii ki, bu sana şəklər gətirilmiş deyil. Niyə? Çünki buradakı rəqəm, yəni 12, 1 ilə 10 arasında olmalıdır. Biri ala bilər, onu ala bilməz. Ona görə biz, gəlin, 12-ni necə yazaram? 1.2 vurulsun, 10 kimi yaza bilərəmmi? Bəli, yazaram. Vurulsun, 10 üstü 5 də var. 10 üstü 5-ə vuranda neçə eləyəcək? 1.2 vurulsun 10 üstü 6. Tərtibini istəyir. Tərtibi neçə oldu? Bax 6. Ədədim də bayaq dediyim kimi 1 ilə 10 arasında yerləşdi mi? Yerləşdi. Baxın, bu ədəd A ədədi yəni. Bu aralıqda yerləşməlidir. Biri ala bilər, ona isə ala bilməz. Ondan kiçik olmalıdır. Bölmə əməlini yerinə yetirin. Baxaq. Bu olacaq 12x kubu. A kvadratı B kubu. Vurulmuş, bölmə onda bölmə vurmaya çevirir. Məxrəc yuxarı qalxır, 3AB-nin kvadratı eləyir. 9A kvadratı, B kvadratı. Bu kvadrat hər birinə aiddir bu mötəzənin içində olana. 6-nın kvadratı 36, X-in kvadratı X-in kvadratı. Başlayıq, silah eləyək.
ixtisar aparaq. 12 ilə bu geçsin, 3 qalsın. 3 ilə də 9, 7, 3 qaldı. Rəqəm 3 qaldı, 3-ü yazdım. A kvadratları getdi zaten. B kvadratı 2-si getdi, burada da 1 dənəsi qaldı. X kvadratı getdi, burada da x-in 1 dənəsi qaldı. O zaman oldu 3x bölünsün b-yə. Məncə başqa bir şey qalmadı. 3x böl b. Cavab B variantı olacaq. Növbəti sual. Kvadrat əlinin kökləri qarşılıqlı əks ədədlər olarsa. Baxın uşaqlar. Əgər qarşılıqlı əks ədədlərdirsə, deməli x1 plus x2-nin cəmi nə verməlidir bizə? 0 verməlidir. Niyə 0? Məsələn, 2-dirsə, digəri mənfi 2-dir. Olan cəmi nə olur? 0 olur. O zaman, bizim də burada məncə B-ni istəyəcək. Bəli, B-ni istəyir, B-nin qiymətini istəyir. Biz də yazırıq x1 plus x2 nəyə bərabərdir? B minus 2. Yəni, x-in əmsalının əksinə. Mənfi B minus 2 idi, mənfini götürmürük. Çünki niyə? Götürəndə əksin götürürük, demiş. O zaman B minus 2, x1 plus x2-nin yerinə 0 yazsam, B nəyə bərabər olacaq? 2-yə bərabər olacaq. Cavab C variantı olacaq. Növbəti sual. Hansı rasional ifadə deyil? Rasional ifadə nədir? Çox əlilinin çox əlili olan nisbəti. Yəni, çox əlilinin, bir əlilinin cəbri cəminə biz çox əlili deyirik. Nisbətlərinə də rasional ifadələr deyirik. Baxırıq, bu ifadədə fikir versəz, çox ədlini bir ədliyə bölüb. Ola bilər, bunu götürmürük. Burada çox ədlini çox ədliyə bölüb. Burada da, yəni rasional ifadə sayılır. Burada da həmçinin çox ədlini çox ədliyə böldüyünə görə, bu da rasional ifadə sayılır. Rasional ifadə deyil, D variantı. 3 bölünsün, x plus 1. Növbəti sual. Deməli, sadələşdirin. Sadələşdirək. Burada mən 2-ni verirəm mötəzi xaricinə. Qalar burada neçə qalar? Baxa çəkək. Deməli, 2x minus 3 qalar. Məxrəzi bəs görə neçə qalacaq? Buraya yazıram məxrəzi 2x kvadratı minus x minus 3. Bunu vurğular armağın hasan yolları var. Nədir hasan yolu? Baxın, nəyə vuranda 2x eləyir? 2x-ı x-ə vuranda elə deyil. Bəs nəyə vuranda mənfi 3 eləyir? Mən deyirdim ki, mənfi 3-ü 1-ə vuranda. Biz demişik ki, bu tipdə yazandan sonra çarpaz vurub yoxluyuruq. Baxın, 3x-ə vuranda mənfi 3x, 2x-ı 1-ə vuranda müsbət 2x. Mənfi x qalır, bəli qalır. Baxın, burada mənfi x-dir, burada da mənfi x aldı mı? Deməli, biz düzgün yazmışıq hasilləri. O zaman bizim vurğular armağına tərəf olacaq. Baxın, bu olduğu kimi 2x minus 3. Burada da birinin içərisi müsbət olduğuna görə x plus 1 yazacaq. O zaman bunu yazsaq məxrəcə 2x minus 3 vurulmuş x plus 1-ə. 2x minus 3-də getdi, nə qaldı? 2 bölünsün x plus 1. Cavab A variantı olacaq. Tənliyinin kökü yoxdursa, A parametrinin qiymətini tapın. Tapaq. İlk öncə, baxın, 4x-i bu tərəfə gətirəndə müsbət 4x bərabərdir 3-ə. X-i çıxarsam mötəzi xaricinə A plus 4 bərabərdir mənfi, müsbət 3-dür. X nəyə bərabərdir? 3 bölünsün A plus 4-ə. Kökü yoxdursa, məxrəc 0 olmalıdır deməli ki, bunun kökü olmasın. O zaman A plus 4 nəyə bərabər olmalı? 0-ə A da bərabər 4, müsbət 32-sində mənfi 4. A mənfi 4 olduqda bu tənliyin kökü yəni yoxdur, boş çoxluqdur. Kökləri verilib. Kvadrat tənliyi qurmaq üçün mən ilk öncə x1 plus x2-ni tapmalıyam. O zaman x1 plus x2-ni tapaq ilk öncə. 1 minus kökdə 2-dir. Üstə gəlsin kökdə 2 plus 1. Neçə eləyir? Kökdə 2-lər 7. İsla 1 üstə 1, 2. Sonra x1 vur x2-ni tapmalıyam. X1 neçədir? 1 minus kökdə 2 vurulsun. Bunu da belə yazacağım ki, çalışmayasınız. 1 plus deməli kökdə 2 yazıram. Bərabərdir. Baxın, eyni ədlərin fərqi və cəmidir. O zaman nə olacaq? Birincinin kvadratı, yəni birin kvadratı 1 eləyir. Kökdə 2-nin də kvadratı neçə eləyir? Kökdə 2-nin 2 eləyir. Birdən də 2 çıxanda mənfi 1 qalır. Baxın, cəmin 2 tapdım, hasilin isə mənfi 1 tapdım. Kvadrat tənliyi nətər qurulur? X kvadratı çıxılmış. Deməli, x1 plus x2 vurulsun x-a. Bir də üstə gəlsin, x1 vurulmuş x2. İndi isə yerinə qoyaq, x kvadratı çıxılsın. Cəm neçəyə bərabərdir? 2-yə. O zaman 2, 2-də x oranda 2 qız. Üzərinə gəlinsin, mənfi 1.
Bunu biraz da sadeleştirirsek x kvadratı pi minus 2 kız. Müsbet menfi diyende de menfi ile de. X kvadratı minus 2 kız minus 1. Cevap D variantı. Nöbet sual. Düz uzamın sayısı 6'dı. Enzi 1'di. AN 1'de kvadrattı. Görüyorsun. Kvadratsa her tarafı x'ti mi? Böyle x'ti. X diyelim her tarafına. Niye? Çünkü kvadrat. Burada 1 ise burada 1'di. Demek ki bu düz uzamın uzunluğu neye beraberdir? X plus 1'e beraberdir. Düz uzamın sayısı da 6'dısa. Demek ki ben x'i x plus 1'e vuranda nesi alacağım? 6 alacağım. X kvadratı plus x beraber. Bu altında bu tarafa getirsek çıxısın 6 beraberdir 0. Hansı elətdir ki demek x 1 plus x 2 bize mənfi 1'i verecek. X 1 vur x 2 de bize vermelidir mənfi 6. Hansı elətdir ki toplayanda mənfi 1 vuranda mənfi 6 verir. Mən deyirim ki mənfi 3 ile mənfi 3 ile demeli 2'dir. Vuranda baxaq 6 eləyir mi? Bəli 6 eləyir. Deməli toplayanda da mənfi 1 eləyir. Əlbəttə ki, burada mənfini götürməyəcəyik. Niyə? Çünki həndəsə sualdır və burada uzunluqdan söhbət gedirsə mənfiyə baxmayaq. Biz müsbətə baxaq. 2-yə baxaq. 2 olarsa, deməli hər tərəfi neçə olacaq? X-i neçə tapdıq? X zaten bizdən kvadratın tərəfini istəyir. Tərəf deyil, 2 olacaq. X-i istəyirdik biz. X-da neçə oldu? 2. A variantı. Paralelogram tərəflərindən birinə bitişik bucaqların nisbəti 5-7 olarsa. Baxın, biz demişik ki, paralelogramın İki müxtəlif bucağın cəmi 180 olmalıdır. Bunlar da 5K, 7K'dırsa ne olacak? 5K plus 7K bərabərdir 180. 12K bərabərdir 180. K bərabərdir 15. Sən hansını istəyir? Kör bucağı istəyir. Kör bucağı da 7K olduğundan 7K bərabərdir 7 vurulsun 15'ə. 105. Cavab B variantı. Növbəti sual. Üst bucağın iki tərəfinin cəmi 10 olarsa, üçüncü tərəfin ən böyük tam qiymətini tapın. Baxın, iki tərəfinin cəmi nən kiçik olmalıdır? Diğer tərəfi. O zaman A plus B. Baxın, üst bucağın üçüncü tərəfinə bir C desəm, C A plus B'dən kiçik olmalıdır. O zaman C də kiçikdir 10'dan. 10'dan kiçik tam ədəd hansıdır? 9'dur. D variantı. Ən böyük tam qiymətini istəyir. Ona görə 9 götürəcəyik. Bərabər yanlı düz uzalı üst bucağın kateti 5 kökdə 2 olarsa. Baxın, bərabər yanlı düz uzalı üst bucağı çəkirəm. Kateti 5 kökdə 2 olarsa. Hipotenuzu bunun kökdə 2 mislinə bərabərdir. Çünki niyə? Çünki bərabər yanlı demişik ki, katetdən kökdə 2 misli hipotenuz verir bizə. Bunu da kökdə 2 misli neçə eləyəcək? 10 eləyəcək. Deməli, hipotenuz 10'dur. Hipotenuzu çəkilmiş hündürlüklə hipotenuzun cəmini tapın. Hipotenuz da nəyə bərabərdir? Hündürlüyü də çəkib yaza bilərik burdan və yaxud da ki düstur bilirik ki katetlərin hasilinin, yəni 5 kökdə 2 vurulsun 5 kökdə 2 bölünsün hipotenuza 10-a. Yazaq. Deməli 5 kökdə 2 25 kökdə 2 vuranda 25, 25 də 2 vuranda 50, 50-ni də 10-a böləndə 5. Hündürlüyü 5 oldu. Hipotenuzu 10 tapmışam. 10 üstə gəlsin 5 bərabərdir 15. Ve trapeziya verilib. Bura 2'dir. MK 2'dir. Bura 2'dirsə. Deməli, bura 5'dirsə. 10 verilib bura. M'in orta xətti. Deməli, bura neçədir? 5, 5'dir. Bura 2'dirsə, bura neçədir? 4'dir. Bura 5'dirsə, aşağıda 10'dur. Baxın. Bizdən nə istəyir? Bizdən hündürlüyünü istəyir. O zaman mən bu hündürlüyü bura çəkirəm. Baxın, bura 4 isə qarşı tərəfdə 4-dür mü? Bəli, 4-dür. O zaman bura neçədir? 6-dır. Baxın, bura 10-dur. Bu isə, bura elədiyim isə 10-dur. Bura 2-dir. Bura neçədir? Bu bilmirəm neçədir? Hündürlüyüdür. Bura da 6-dır. Düz bucaqlı üst bucaqdır. Elə deyil. O zaman nə edəcəm? Bura x desəm əgər hündürlüyü. Yəni h kvadratı bərabərdir. Nə? 10-un kvadratı çıxılsın 6-nın kvadratı. H kvadratı bərabərdir. Deməli 36, 64. H da bərabərdir 8. H-ı neçə tapdıq? 8. Sadəcə burada köçürmə ilə bura hündürlüyü çəkin. Onsuz bizə hipotenuz 10-dur. Bura 4 olduğundan qarşı tərəfdə 4-dür. Burada 10-dir. Bura 4-dür, deməli burada 6-dır. Pifaqor teoremi ilə hündürlüyü tapmış olduq. Perimetr 24 olan kvadratın sayəsi.
Kvadrat perimetri neye bərabərdir? 4-də nə var? 4-də nə bərabərdir? 24-də. A da o zaman nəyə bərabərdir? 6-ya bərabərdir. Sahəsin datapağı dünün A'nın kvadratını istifadə edəcək. Yəni 6-nın kvadratını neçə eləyir? 36 eləyir. Cavab A variantı olacaq. İfadəsi aşağıdakıların hansına bərabər olur? Gəlin yazaq ifadəsini. Bax, faiz ilə verilibsə, deməli 100-ə bölməliyəm. 16% neçə deməkdir? %16, yəni 0-dan %16 deməkdir. 100-ə gəlsin 0-dan %9. Bu da bərabər kök altında 0-dan %25. Kökdə 0-dan %25-dən neçə çıxır? 0-dan %5. Bunun cavablarda 0-dan %5 yoxdur. O zaman bunu faiz ilə ifadə edək. Faiz ilə ifadə edəndə də bax necə faiz olanda 100-ə böldü, indi 100-ə vurmaq lazımdır. 100-ə də vuranda 50 faiz eləyəcək. Cavab A variantı. Kök 4 plus kökdə 2 ədəd oxu üzərində hansı 2 tam ədədin arasında yerləşir? Bunun görünür belə birbaşa, amma mən yenə deyim sizə. Baxın, kökdə 3-dən 1,7 çıxır təqribən. Niyə 1,7 çıxır? Baxın, 17-ni 17-yə vuranda deməli 289 eləyir. Amma 18-18-ə vursaq 300 neçə eləyir? Yəni 3-ü keçir o tərəfə. O zaman 1,7 üstə gəlsin. 2-də də 1,4 olanda 196 olur. 1,5 olanda 225 olduğundan 1,4-ü götürəcəm mən. Bunları toplayanda 3,10-da neçəsə eləyir. 3,10-da neçə? Yəni, bunun əlbəttə ki, təqibən çıxır. 3,10-da neçə? Nəyin arasında yerləşir? Əlbəttə ki, 3-ün 4-ün arasında yerləşir. Daha kök 6 ifadə verilib bizə. A 0-dan kiçik, bir də deməli, B 0-dan böyükdür. B 0-dan böyükdürsə, zaten bu modulundan çıxacaq. Yəni, 2 vurulsun, modulda B çıxır. Üstə gəlsin, bu da A-B də modulundan çıxır, kökün altı cüt dərəcə olduğundan. Tək dərəcə olduğundan bu olduğu kimi çıxacaq. Buna mən heç nə eləyə bilmərəm. Çünki niyə tək dərəcədədir? Aha. Baxıraq indi. B-nin işarəsinə tərəfdir, müsbət. O zaman nə çıxacaq? Elə 2B çıxacaq. Üstə gəlsin, A-B. Baxıram, baxın, A mənfi ədəddir. Mənfidən də müsbət ədəd çıxanda, mənfi elədiyinə görə, mən bunu müsbət modul, müsbət alınması üçün nə edəcəm? B-A kimi yazacağım. Baxın, B-A kimi yazsam, B müsbət ədəddir. Mənfi nə çıxanda əlbəttə ki, müsbət eləyir. Üstə gəlinsin. A-2 dənə B. Baxın. Deməli, 2 B-lər isla getdi. Alar da getdi. Cavab nə qaldı? Sadəcə B qaldı. A variantı. Doğru cavab oldu nə? A variantı. Yəni, bunlar, bunun əslində A-B-nin qabağını mənfi də atıb yaza bilərdik. Yəni, ehtiyac yoxdur, elə B-A kimi yazsın. Əsas odur ki, yəni, modulda müsbət çıxartmağa çalışmağa lazımdır. Ona görə də mən B-A yazdım. Yəni, istəsəsə mənfi də atarsız qabağına, mənfi, əslində bu belə deməkdir. Yəni, mənfi atırsız, A-B-ni sadəcə açırsız qabağını. Çünki moduldan demişik ki, əgər mənfi çıxsa, qarşıda mənfi atmaq lazımdır. Və yaxud da mən dediyim kimi də yaza bilərsiniz. Bu qədər. Sağ olun. Deməli, burada bayaq bir sual vardı, rasionalla bağlı. Ona bir dənə qayıdaq. Çünki, daha baxaq ona. Deməli, hansı rasional ifadə deyil? Bax, gördünüz ki, bu rasional ifadədir. A bəndi də, B bəndi də rasional ifadədir. Hə, bu da C bəndində kök 6 olduğu üçün bu irasional ifadə olacaq. Rasional yox, irasional olacaq. D yox, D də, çünki rasionaldır. Niyə? Çünki məxrəc dəyişəndən ibarət olduğuna görə rasionaldır. Burada kök 6-ya görə biz bu bəndi seçəcəyik, C bəndi seçəcəyik. Kök 6 ifadə irasional ifadədir çünki.